Az təhlil və informasiya mərkəzində misrayan vaxtı başlayır. Salam. Bu gün kimsə Ermənistanda cari yaşanan proseslərə təqdir. Bu ölkəni birgən hakimiyyət dövlət böhranı tərif eləyirsə, Azərbaycan torpaqlarını qəsb etmiş işğalçı dövləti təqdirbə tərif eləyir. Bunu hansızsa xarici ölkə təmsilçisi eləyirsə, anlaşılandır. Ona görə ki, o əcnəbi üçün Ermənistan da Azərbaycan da xarijidir. Armeniaş Azərbaycanlı adındakı bir düşkün görürsə, bu artıq aqressor Ermənistanın işgala məruz qalmış Azərbaycanda təbrikidir və birbaşa dövlətə vətənnə xainətə yaxınlaşır. Tam məsuliyyətimi də bilirəm ki, müxalifət və ya guya azad medianı təmsil etməsi nasıl olmayaraq belə azərbaycanlılar haqqında qanunun tələb etdiyi tərzdə təqiblərə rəvac verilməlidir. Müharibə vəziyyətində olan ölkənin vətəndaşlarının da düşmən dövlətə rəğbət aşılaməğa göstərilən istənilən cəhd düşmənlə əlbirliyi kimi qiymətləndirilməlidir dəsbirlik ikinci dünya müharibəsidir. Almanlar sovet şəhərlərinəələ keçiriblər. İnsanları öldürüb krematoriyalara atıblar. Belə bu zaman hansızsa vicdana düşmümüş sovet jurnalisti və ya siyasətçisi işğalçı Almaniyada baş verən bir prosesə sovet ittifaqına nümunə göstərir. Adamı it kimi qəbərdərdilər. Bu gün Azərbaycan müxalifətinin və psedoazad medianın bir sıra mühüm xüsusiyyətlərlə yanaşı reallıq hissini deyitirmiş nümrəsi düşmə ilə bir cəfədədir və Ermənistan dialoqlarının qul beçələri rolunda Azərbaycana qarşı vuruşur. Məs onlar adını Milli Şura qoysada Ermənistan جناحdaşı kimi hərəkət edir. Azərbaycanların içinə təxribat versiya desantı kimi atılmış qrup ən təhlükəli missiyanı yerinə yetirir. Cəmil Həsənli, Əli Kərimli, Güldəkan Acıbəyli, Arif Hacı və ümumiyyətlə bu cəhənnəm qazanının başında qır paylaşan o da başların hər biri Azərbaycanın yanında olmadıqca Ermənistanın yanında dayanacaqlarının fərqində olmalydılar. Düşmə ilə bir tribunada dayananım söylədiyi isə hətta həqiqət olarsa belə həqiqət olmur. Düşmənin dediyi olur. Bu adamların qolçaqlarını yataq saxlayın. Dərhalda hər masalar, günlərin bir günü o qolçaqlarda Ermənlərə məxsus haç işarəsini görəcəksiniz. Belə potensial Niyoburg mistərları mərəkə ilə tutub ki, vətənləri Azərbaycanla qarşı xəyanət yoluna nə vaxt düşdüklərini unudublar. Ermənistanın düşdüyü vəziyyəti obyektiv təhlil edib Azərbaycan adamının düzgün nəticə çıxarmasına kömək etmək əvəzinə hər gün səfey və düşü bir bəhanə ilə diqqəti günü mövzusundan iflasa uğramış Sarkisyanın üzərindən məharətlə yayındırmaq Bu dərd-bəla Azərbaycan janlıların əsas məqsədinə çevrilib və Ermənistan bu gün dərin böhran keçirir və bu ölkədə baş verən proseslərin mənə ötürü demokratiyaya gedən dəxili yoxdur. Bu Sarkisyan və ona bənzərlərin idarəçiliyinin məntiqi sonudur. Ermənistan bu məntiqi mənzil başına addım-addım gəlirdi və çatdı. Bu vəziyyətdə Azərbaycanın misal çəkdiyi müxalifətə əslində elə örnəkmi qəbul etdiyi Erməni müxalifətinin nümunə götürə bilərdi. 1992-93-cü il müxalifətindən. O zaman Ermənistan müxalifəti Azərbaycanda baş qaldıran inqilabı proseslərdən istifadə elərək Şuşa, Lachın, Kəlbəcər və başqa rayonlar ələ keçirməkdə öz iqtidarını dəstəy vermişdi. Müxalifətimizin təslimçi qrupundu nə istəyir? Azərbaycanda qarşılıq bizə ərazidir. Ermənistanda qarşılıq yenə ərazini bizdirməliyik. Aşnalar, bunu düz almır axı. Məntiqlə ehtelan tərəf Ermənlər olmalıdı, amma yox. Cəmələli komandasına bu lazım deyil. Biz şərt olaraq Milli Şura və Kölgəsindekiləri Cəmələli məhəlləsi adlandıracağıq. Burdurda çada yanmaq ən yaxın tariximizin, deyəsən kimlərin sıyadından çıxmaqda olan bəzi hissələrini yada salmaq istəyirəm. Bu gün Cəmələli məhəlləsi özünü biraz rahat hiss eləməyə başlayıb. Səbəbi çox sadədir. Onların üst tutduğu kontingentdə əksəriyyət gənclər, yeniyetmələrdir. Məsələn 25-30 yaşlılar nə su adamlardı ki, 85-90-cı illərdə doğulublar. Onlara ağıl danışmaq əlbəttə asandır. Onlar 92-93-cü illərdə Azərbaycan da uğursuz bir hakimət ili yaşayan qara quruq qatığını, qayma vaxtlarını görməyiblər. Bu kontingent Azərbaycan xalqının meydançı nümayəndələrinin qolları arasında hakimətə gələn qeyri peşekarları onların Azərbaycanı itələdikləri uçurumu vətəndaş müharibəsini təbii səbəblərdən görməyib. Bu kontingent indi böyük-böyük danışaraq az qala dişi ilə hülqüm kəsməyə amadəd olduğunu, boş-boş bağran ağzı göyüşlərin 1993-cü ilin yun qızmarında Surət Hüseynovun qabağından arxalarına baxmadan nec qaçdıqlarını görməyib. Özlərini demokratik qüvvətlər adlandıran şəxsləri Bakıya doğru yürüşündə çəkələ barmağı ilə yolüstü yıxan Surət Hüseynovu görməyib. Bu günvelərin gənc, enerjili, demokratik Rəsulzadə davamçısı rəhbərinin Elçibeyin Azərbaycanə 70 yaşlı Heydər Əliyev tapşırıb əl üstü kələkə necə yollandığını görməyib. Ona görə ki, o zamanlar bu gənclər ya doğulmamışdı, ya da ağılları kəsmirdi. Bu gün həmin o bir xəbər, məlumatsız gənclərin qarşısına çıxan cəmlələ məhəlləsi unutdur ki, biz unutmamışıq. Mən unutmamışam. Azərbaycanın cənubunda yaranmış bir separatçı qurum, şimalında yaranması başa çatan başqa bir qiyamçı rejim, vətəndaş müharibəsi də üçüncü tərəfdə Surəti mühafizəçilərindən birinin demokratik fason qüvvələrin hakimiyyətini qorumağıla olan səlahiyyətlərini Gəncədə qrov gücmüş. Öz prezidentinin həbsinə belə sanksiya vermiş, baş prokuror da daxil olmaqla bütün bir dəstəsinin başına hansı oynaşdığını mən yaşı bilirəm. Demokratik qüvvələrin nağılları ancaq liderlərinin dalınca, ağna bozuna baxmadan, kör inamla gedən, məlumatsız, təcrübəsiz, səmimi ardıcıllara maraqlı görünə bilər. Və bu nağılların sonunda alma yox, qumbara düşdüyünü. Gəncə aeroportunun güllə baran edilərək yandırıldığını, nəvahidə qrad qurgusu qurulduğunu unutacaq qədər idiot deyilik. Amma dediklərim o da çıxmasın ki, Mirşayın Azərbaycanında müxalifətin olmaması fikrini təlqin edir. Əlbəttə yox. Hər bir sağlam cəmiyyətdə müxalifətin olması əsas şərtlərdən biridir. Müxalifət hakimiyyətin oponenti kimi onu yanlış addımlardan saxlamağa, iqtıdarın diqqətən qaçırdığı problemləri ən şərt şəkildə qoymağa, bir sözlə konstruktiv tənqidi kimi fəaliyyət göstərməyə borcludur. Özündən cəsarət mücəssəmsi yaratmamaq şərti ilə unsuzdur hamıya bəllidir ki, müxalifətin ən sərt quşu belə Bakı şəhər icra hakimətinin icazə almadan heç bir stadionun darvazasını üstünə uça bilməz. Deməli, Cəmləli məhəlləsinin uşaqları da cəmaətə avam yerinə qoymasınlar. Nə Cəmil Spartakdır, nə də Gültekin Dark. Bəyəm onlar dönərdik, Hacvalı Abutalovun əlinə baxmırdılar. İndi də baxacaqlar. Bu dəfə başqa bir Hacvalı müəllim. Bizim demokratik qüvvələr o qədər komplekslidirlər ki, öz yaxşı əməllərini belə təqdim etməyin yolunu görə bilmirlər. Baxmayaraq ki, belə əməlləri də var. Özə nəyinki onlara Eləcə də tariximizə fayda gətirən əməl. Bundan sonra heç vaxt heç nə etməsələr belə Azərbaycan tarixində qalmaq üçün kifayət edəcək əməl. Bu faktın adı 1993-cü ildə Heydər Əliyevin hakimiyyətə dəvət edilməsidir. Əgər bu baş verməsəydi nə olacaqdı? Nə olacaqdı bilmirəm amma Azərbaycan dəqiq olmayacaqdı. Azərbaycanın əleyhinə istənilən fikri, rəqəmi, iddianı qeyd şartsız Avropa müqəddəs kitabının ayəsi tək qəbul edən və bundan itələnlərək ölkənin dayaqlarına endirmək üçün baltı axtaranlar Elə beləki 25 il bundan qabaq icrasını dayandırmağa məcbur olduqları Azərbaycanın suqutu layihəsini bərpə elməy istəyirlər. Hər şey ibn oxşuyur. Sanki güclü iradəli, öz müstəqil qərarını heç kimin arzusu ilə nəinki redaktə etməyən, karakterdə etməyən, möhkəm Azərbaycanı kimlərin arzuladığı, ləvərə, ələngə, bir sapalaq və ya sığalla, hərkəsin altına yatan güclü övrlərlərin iradə altısına, qapaz altısına çevirmək istəyənlərin revanş cəhdləri ilə üzləşirik. Am artıq gecdir. Onların qatarı, daha doğrusu, işçi qarabalarının vaxtı keçib dövlət maşını artıq özünün növbəti möhlətinin. Bu dəfə 7 illik proqramının yolundadır. Bəs Ermənistanda nə baş verir? Qara Qaf qlanının Ermənistanda hakimiyyət qəsb və uzun müddət burada gəlmə və yerli ermənlər arasında təfəqqür yaratmaqla iqtidarı idarə etməsi, əvəz köçəndən sonra sərtsin rejimin həm də gəlmiş əhalinin hüqubi istəklərində tutulunması. Qarabağlılar getsin arzusu hökmə və tələbə çevrildi. Nəzəri cəhətdən Sarkisyanın daha bir inki müddət üçün başçılıq şansı qalmalı idi. Ona görə ki baş nazir təklifsinə təqdim edilən şəxs Qarabağalı keçirəndi və hələ ki Azərbaycana qaytarmamağı bacaran bir diamçı idi. Sarkisyanın təferruatına görə bu faktor yeni baş nazir təyinatında həllidici olmuşdur. Xalq Sarkisyanı Qarabağın rəmzi kimi qəbul etməli idi, amma bu olmadı. Sarkisyan qovuldu, elə onunla birlikdə Qarabaq qalıblarının qəhrəmançı avrosudur. Bunla da Erməni ruhu ənənəvi özünə razı şəhərlik platformasına qayıtdı. Bu həm də parlamenti gülləbaran etmiş. Etirazçı Erməni seçicinin qanunu küçələrdə köpəklərə yaladan bir qeyri-qanuniyyə qanunu göstərməyindir. Amma daha çox yeni Erməniliyin Qarabağçılığına təzə rəqsəsidir. Çaxxiyanə getdiyinlər arasında Qarabağa gəldənlərin səsi azdır. Çaxxiyanə Qarabağ kartı saxlamadı və Qarabağın əslında Ermənlərin boynunun İsa Xaçına çevrilən yükü olduğu üzə çıxdı. Əlbəttə mən uşaq deyiləm və ələbaşı düşürəm ki Qarabağı Ermənlərin beynindən çıxarmaq Erməni ağlının və iradəsinin güc deyil. Amma bütün alarda Sarkisyanın kütləvi tələbatı uyğun olaraq istefaya göndərilməsi Ermənistan üçün ağır Qarabağ itkisi olaraq tarixə düşdü. İlham Əliyev prezident seçkilərində təkçi Azərbaycan rəqiblərinə yox, həm də Sarkisyanovun qüruğuna qalib gəlmiş oldu. Ermənistan hadisələr ona görə baş verdi ki, baş verəcəydi. Ölkə nə iqtisadi, nə siyasi, nə hərbi müstəqilliyə malik idi. Tənəzzül bütün əsas sahələrə nüfuz eləmişdi. Daxili böhrandan çıxmaq artıq qeyri-mümkündür. Azərbaycan ordusunun təlim kadrların hücum əməliyyatı kimi təqdim və bununla da guya xalqi düşmən təhlükəsinə qarşısında birləşdirməyə təşəbbüs etmək də gözlənilən effekti vermədi. Ermənlər elə özləri başa düşdülər ki, Sarkisyan kələk gəlir. Heç bir hücum filan təhlükəsi yoxdur. Deməli, Ser bu yol adacamatı qandıra bilmədi. Bu kadrlarda isə həm də biraz rəmz var. Hərbi maykada Əli Sarkhılı, Elikol Paşinyanın qarısındakı mülki geyimli Sarkisyan idi. Mülkiləşərək İmdaşlaşmış bir zamanların əfsanəvi saksiyanı bir ali sarığın huzurunda öz qaçaq quldur mahiyyəti ilə birlikdə çökürdü. Sarkisyan rusiyası siyasi gələcəyini hələ ki 16 iyulda itirmişdi. Aprel döyüşlərində onu rəğə sümsünmüşsünmüş. Sir bütün reabilitasiya cəhətlərinə baxmayaraq özünə gələ bilmədi. Əvvəlcə diasporadan dəstəyi itirdi, sonra isə Avropa Birliyi ilə muzaqlaşmalarına görə Putinində etibarını qeyb elədi. Böyük ehtimalla Sir də Saqashvilinin salındığı tələnin eynisinə düşdü. Görür baş nazirlikləyə Putin kimi gəlməyə müəlliflik hüquqları ancaq Putinə məxsusdur. Ermənistan hadisələri bir neçə nöqtədə maraqlıdır. Əvəla bu proseslərdə Moskvanın barmağı varsa, deməli kombinasiya çox mürəkkəbdir və biz səbrcə gözləməkdə qalmalıyıq. Moskvanın varlığısa ola bilər. Ona görə ki, Ermənistanda hadisələr tərcüb doğuracaq dərəcədə sakit və sürətə gələndir. Axadətən inqilab yox olur, fraqmozlaşdırılan ifrat teatraldır. Amma uzun müddət susan Putin-in gözlənilmədin hər şeyin radikal hissəsi bitəndən sonra Ermənistanka konstitusiyasını xatırlatması və bunun ədəsində bu dövlətin daxili işlərinə əklə müdaxilə edərək yol göstərməsi də faktdır. Və bu da ona işarə verir ki, ortada başqa ölkələr ola bilər. Yadınızdadırsa, əvvəlcə dinc, bir kütləvi həycan kimi başlayan, sonra meydan inqilabına çevirən Ukrayna hadisələri rəfəsində də Putin demir ki, eyni fikri ifadə etmişdi. Və biz bilirik ki, adətən Putin nifasında konstitusiyaya xatırlatması son xəbərdarlığa bəzidir. Bundan sonra vəziyyət dramatikləşir və nəzarətdən çıxır. Daha doğrusu Rusiyadan başqa həm nəzarətinə çıxır. Bu da bir variantdır. Yox, hərpaşiyan Qərbim layihəsidir və məqsəd Ermənistanı Rusiyanın təsir dairəsindən çıxarmaq və əslində Moskvanı zəif etməkdir. Bu da maraqlı variantdır. Ağlıvatandır bizcə hə. Rusiyanı ərazi bütövlüyü son aylarda xüsusilə kripal zəhərləməsi əməliyyatından sonra ciddi təcavüz aktlarına məruz qalır. Nəzərə alsaq ki, hər bir dövlət kimi Rusiyanın da müxtəlif ölkələrdəki səfirlikləri onun ərazisinin və ərazi bütövlüyünün davamıdır. Rusi diplomatlarının az qala bütün dünya miqyasında silsiləvi qovulmaları, settle boşalmış Rusiya konsulluğuna saymaz yana daxil olmaları, Suriyada rusların qormalı olduğu hədəflərin gözünün qabağında Amerikanın Rusiya maraqlarını raketlənməsi masaya yənməni kimi hüquqi səsli vəkiləklə bağlıdır. Bütün hallarda Ermənistan hadisələrinin mahiyyəti təxminən belədir və burada demokratiya, insan azadlıqları filan kimi süni sırıma dekorları məni çaşdıracaq qədər deyil. Buna görə də ay ama Yermənistandakı Ejdahdan bizdə yoxdur deyən. Chekhov palatasının patientlərini dərhal üst təyinat məntəqəsinə göndərmək lazımdır. Azərbaycanın bugünkü küçə meydan, qarşılıq və naratlıq Ermənistana bənzətməsini arzulayanlar və arzuladanlara da bu kontekstdə yanaşa görünür. Ermənistan və Azərbaycan da vəziyyət eyni vaxtda qarışdırılmalıdır. Ermənistanda bu gün gördüklərimiz baş verməlidir. Dinc, duya demokratik bayramı falan. Azərbaycanda isə müsəlman ölkələri üçün xarakterik olan isətişə yaranmalıdır. Amansız vətəndaş mübarizəsi, qarşıoluq və s. Azərbaycan rəhbərliyi Beynəlxalq masada hazırlanan aventuranı qarşı salabilirdi. Ermənistan isə onun ötürü hazırlanan restdən çıxmağa bacarmadı. Ona görə də indi Avropalı deklaratorlar Azərbaycana yeni səhnə meydançası hazırlamaq peşindədir. Necə? Cavab üçün Strasburqa baxək. Burada ciddi narahatlıq var. Bir müddət əvvəl uğurlu seçkilər nəticəsində prezidentini möhkəmləşdirən Azərbaycandakı sabitliyin əslində Avropanın bəzi güclərinin ssenarisinə uyğun olmaması açıq görünür qalib və sabit Azərbaycanı biraz yaşlı kimi küncə qoyublar və bu ölkənin əleyhinə nəhayət hansızsa sənəd qəbul ediblər. Baxmayaraq ki bu sənədən Azərbaycan üçün bir qara qəpiyə əhəmiyyəti yoxdur. Necə deyirlər, boş şeydir. Amma bu heç də demək deyil ki, Azərbaycan haqqında bəyan edilmiş bu boş sənədə reaksiya da verilməməlidir. Əlbəttə verilməlidir. Ona görə ki, ortada sırf bürokratdan xarakterli məqamlar var və bu məqamlar Azərbaycan haqqında mənfi rəy formalaşdırmaq siyasətinə xidmət edir. Bəs nə üçündür bu rəy? Nə baxsa Azərbaycanın Qarabağda yaşayan ermənlərin hüquqlarını öz vətəndaşlarının haqqı kimi qoruyacağını and içəndə ona inanmAsırlar və ya yalançı Azərbaycan da danışır özü üçün deyəndə cəmiyyət buna hazır olsun. Yəni Azərbaycan unvanı Avropa miqyasında deyilən istənilən yalan, uydurma bəhtan bax həmin o böyük doğru günün üzərinə çamur atmaq məqsədi gedir. İndi isə yenidən o boş şey ifadə Aşpada Azərbaycan ayağına, əlinə, başına və sair yerlərinə yazılan qeydlərlə bağlar aşdırmalarımız davam edir. Yəqin ki, bu yaxınlarda sırp bu mövzu ilə bağlı ayrıca çıxışımız olacaq. Çalışacağıq ki, Azərbaycanın Avropa Şurası Parlament Assambleyasında iki nümayəndələrlə mütləq görüşəyik. Amma indi mənə maraqlı görünən, belə ki, cavab tapmadığım suallar barədə danışmaq istəyirəm. Məsələn, aşpadolu nümayəndələrimizin bir iki saçı uzun suray xanım qarşısında özünü bir az ehtiyatlı və ya qismən ürkə yaparması mənə çatmadı. Mən düşünürdüm ki, Azərbaycanın konkret olaraq düşmənləri ilə bir ideoloji barikadanı paylaşan ordu xanı, Tural kimi əlayaq və dümbül yığını dərhal Azərbaycan xalq adına rəmzi tübricəyə qonaq edəcək. Dövlətimizi, xalqımızı biabr etdiklərinə, xalqımızın micinə özünə məxsus zirzibil yapışdırdıqlarına görə. Amma o adamcıqların qarşısında, başdıq məni səhv eləsəm, amma mənə gəldik ki, bizimkilərdə bir özünə bərait qazandırmaq cəhdi var. Tək isəfliyəm. Siqaretini təcili söndürüb ərazini tərk edən millət vəkillərimiz məncə qarşı tərəfə onların layiq olmadığı hürmət göstərdi. Gərək ki Səməd Seyidov idi. Unitaz adamlarından birinə soruşdu ki, "Mən sizin haqqınızda nəsə demişəm? Axı bu Gibruy unitazların tamamları özlərinə uç var batırıblar ki, sizə yanaşanda rəmzi olaraq burnunuzu tutub keçə bilərdi, Zəy Səməd müəllim. Biraz kreativ olun. Hər dəfə cavab vermək lazım deyil. Məsələn, sadəcə tüflüb keçmək də olar. Bir də bilirsiniz, aşpokasında xoşma gəlmir. Hansısa qeynanxa ağızdan Azərbaycan ünvanına murdar ittihamlar səslənir, amma bu qara lekeyə total reaksiya göstərilmir. Niyə? Azərbaycan mənəviyyatı oxşar arxayənçlığın acısını 2-3 aya belə qədər təhqir bakteriyaları ilə mübarizə tələb olunarkən hissələmişdı axı. İndi də elə bil yenə arımızı qısılırıq və ayıbdır deyə səsimizi içimizə salmışıq. Amma bu xəttdə elə həmin o texnoloqlara məxsusdur. Sadəcə görürlər ki, o format bir şey yaramadı, indi ayrı yolla eyni hədəfə çatmaq istəyirlər. Azərbaycan əsl müstəqilliyi bir sıra qüvvələri, onların arasında ciddilər də var, qıcıqlandırır. Onlar görürlər ki, burada qarşılıqlı salmaqla dövlətli müvazinətsizləşdirməyin Ermənistan-Gürcüstan formatı şey keçmir. Onda başqa yollara əl atırlar dürlüdürlü -dürlü korrupsiya qara vəkillərinin Avropada hansısa diş ekmini güyə 10 milyon dollardan artıq vəsait xərcləmiş məmurların nağılları kimi ağız ədəbiyatını artıq Azərbaycanın məlumatlı vətəndaşını qıcıqlandırmadığını görən mayestrolar yaxşı bilirlər ki, Azərbaycanda qan qaynardı və burada insanlar ana bacı söyüşünə görə hətta qatil də ola bilirlər. Ona görə də son zamanlar daha çox kütlənin emosional halını hesablana məlumatlara üstünlük verirlər. Yadınızdadır? Gürcüstanda Saakashviliyə qarşı son Mikheilin süqutu ilə nəticələnən isyan. Həbsxanada məhbusları Arxası süpürgələ eləmişdilər ki, Qenyaz Gürçuqanın keçmiş zəngirlərini qırmağa qalsın. Bu fənd baş tutdu. Azərbaycan da indiz aləmlərində guya buna bənzər addımlar atılır. Məsələn, bir az əvvəl bir az yaşlılıq, nazad əxlaqı üzərindən Azərbaycan iqtisadını şantaj eləmək yolu ilə atılmışdı. Uğurlu gələcək vəd ilə nazad Fatimə isə sübut elədi ki, heç də Zəhra deyil. Məsələ bağlandı. Rejissorlar isə yəqin fikirləşmişdilər ki, Ay Dadibidat, İsmet pərdəsində əlaz ilə çıxmaq olardı. Amma hafs ki alınmadı. Yadınızdadırsa Bu az yaşlı qız uşağı məsələsi ortaya çıxmazdan əvvəl Cənnəli məhəlləsi İctimai rayonu hazırlayırdı ki, Fatma xanım təndirdə, hələ yağı kəndirdə. Hər şey ümü hesablanmışdı ki, qiyə çəkilsin, şirvənd qovsun, vay haray namus əldən gedir. Necə ki bunu bu gün Qurban Məmmədov eləyir. Gecə də olsa eləyir. Yaxın ssenaridə ocaq qulunun qatır məsələsi də aktualdır və s. Amma yenə də sağ olsun, istedadlı aktrisamız, perspektivi Fatimə, açgarlıq üçün. İndi də aşba Azərbaycan onun üçün ən həssas yerindən vurmağa çalışır. Guy hamsa qeynaq xalq dərəcəli qonaq öz qapısının dəşiyi ilə baxıb və görüb ki, iki gənc qız paqız əlində şampan. Budu gəldi bahar fəsli. Guy Azərbaycan dövləti avropalı bəylərə Azərbaycan qadınlarını təşkil elirmiş. Gəlin soyuq başlayaşdıraq. Tutaq ki, kimsə növbəsinin qapısının gözüyü ilə gözü ilə görmüşlük eləyib ki, qapıda bir şampanla iki gənc qız dayanıb. Əvvalən pisini yaxın buraxaq. Fərz edək ki, hansızdır qapıda iki qız əlində şampan doğrudan da dayanıb. Bu istənilə məkteldə hər bir müsəfirinin rastlaşa biləcəyi hadisədir. Həyatımızda o qədər otellər olub ki, məğər Amerika Birləşmiş Ştatlarının paytaxt Vaşinqtonun özündə otel görməmişik. Adi həz pauzasıdır. İstərsən alarsan, istəməsən yox. Sevincə Osmanqız Amerikada yaşayıır da, düzümü bilər. Daha dövlətinə nə daxil var buna? İndi hesab eləyək ki, eyni oteldə başqa nömrələrin qapı saxını da yanın yarısı çuq bac qızları bəyənib, geri qaytarmayıblar. Belə çıxır ki, onda da açb Azərbaycanına buna görə sağız deməli idi. Mənə bu sualı bilirsiniz nə daha çox maraqlıdır? Aşpanın səhvatına yengisayaq müdaxilə edən o kişi və ya kişicik. O görəsən hardan bilir ki, o gərizçil paq qızları məhz xüsusi təyinatla göndəriblər. Axı həmin kişiciklər rədd eləyib, bir kəlmə belə danışmadan. Danışmayib səhərdən bilir ki, onlar hansı günə quşudlar və ya ümumiyyətlə quşdular. Bəlkə aşbalı qonaqların Azərbaycanla qarşı qərarezi mövqe tutacağını bilən qeyrətli Azərbaycan qadınları başqa bir niyyətlə təxir ilvas oldu beləndəki şampanyanı da avropalı qonağın başqa yerə üçün gətirmişdirl. Qonaq da qızlara belə şampan şüşəsini bu səbəbdən qəbul etməyib mələsini gözləyirdim ki, iqtidarlı müxalifətli hər kəs bu biabrçı itamən sər çəkilli münasibət bildirəcək. Çünki Avropa Şurası Azərbaycan qadını təqrili, faktsız, sübutsuz, sənəsiz bir qeynaq peyslərin hansı əsasında. Necə olur bu möhtəşəm mentalitetimiz bir jurnalisti küçüydən alimi üzrxalığa məcbur edir, nə də sakitləşmir. Amma buradan başa söylənir, millət sur Han aşpadan üzr tələb edən teleqramlarımız, hansı bu orientasiyası naməlum qurumu Azərbaycan xalqı qarşısında əf diləmə məcbur etmək təşəbbüslərimiz, hansı IPP qan qorus, gözləri mərcan qorus. Bu ideya əslində bizim hər birimizi, qadımlarımızı, o cümlədən Cəmil Həsəlinin, Qurban Məmmədovun, Əli Kərimlinin ən yaxınlarını, Gültəkin Hacbəylinin və Sevinc Osmanqızının özünü dolayısı ilə təqdirib, alçaldılmış və təqdir edilmiş millətin hər birisi bu anda əsil vəkil olmalı idi. Mən şəhər bir Azərbaycan onun belə bir iddianla işgəçli olmaq və açpaların həmin o şərəfsizi məhkəmi vermək hüququ var. Amma nə baş verir? Cəmləllər komandası dərhal ona atılan topu qəbul edir və dərhal öz qapımıza göndərirlər ki, bəs nə oldu? Qeyrətdən namusdan danışırdınız. Qurban Məmmədli hay hara çəkir ki, millətin namusu getdi. Cəmil Həsənin isə yəqin ağlığı və ahlıq arasından təng-nəfəs olduğunun öz elmi mərtəbəsinə uyğun olaraq məlum ünvana bir binamus xitabını tutulazdır. Amma ünvan açpa deyil la Ölkənin acibəllidən ətraf bəyanatı gəldi dedilər. Açığı biraz pərt oldu. Nevrujeli. Doğrudur amma Gül Təkin xanım hər şey boyuna alacaq. Necə ki külü xidmətinin müəyyən hissəsini almışdı. Axı külü tökmək çox həssas dövrdür xüsusilə qadınlar üçün. Amma sonra gördüm ki yox. E, Gül Təkin bu xanım da Azərbaycan qadınını təhqir etmiş, yadelli kişilərin qarmağında soxulcon olub gedib. O da dayanıp düşmən düşərgəsində və qabağı Azərbaycanın. Və bu insanlarla biz eyni vətəndə yaşayırıq, eyni ölkəni paylaşırıq. Etibarsız hər iki tərəfdən skvaznyak yer adam məxluqları. Mən Avropanın heç bir qurumundan, o cümlədən Açbadan Azərbaycanə obyektiv yanaşma gözləmirəm. Çünki bu yaxınlarda Bakıda başıma gələn hadisənin təsiratı hələ çox təzədir. Görin Yonker mənim gözlərimi açıb. Adamın adamları mənə operatorımıza təzqiqin şəraitə uyğun bütün formalardan istifadə edildikdən sonra ATƏT-ə bizdən şəxsən məndən şikayət edilibsə, daha nə gözləyək ki? Ona görə məni bu qurumun də rəyi maraqlandırmır. Buyu? Buyu? Okei, çıxıram. Hayır. Başqa bir tərəfdən, bu bir zöv məsələsidir. Onlara müdafiə etdikləri isə bu qurumun zövrünün xəbər verir. Marginaları, cəmiyyətin uğursuzlarını təmsil və təqdim etməklə Avropa özünü nümayiş etdirir. Mən o zövq boyu da aşağı, alçaq olmaq istəmirəm. Və yaxşı ki, Aşva kimi qurumların qəbul etdiyi qərarlar heç bir əhəmiyyətə malik deyil və bu qurum bəlkə də bir zamanlar doğrudan da olmuş özünə etimat kreditini bərpa etmək üçün heç çalışmırdı görməz inanılmazlığa, etmadsızlıq artıq adət eliyib. Aşbolsu olsa bu və ya digər kütləvi əhval-ruhiyyələrin monitorinqini, o da belə də hədəskar səviyyədə aparır. Özü üçün qərarlar qətnamələr qəbul edir, xoşluq eləyir. Məncə emosional səmetseydi bu anlama çətin olmamalıdı. Mən Azərbaycanı təmsil etməklə fəxr edirəm. Düşünürəm ki, mənim ölkəmi rüsfay etməyə dair istənilən cəhdin özü korrupsiyadır. Təxminən bir ay əvvəl bu zalda siz Serj Sagisyanı alqışladınız. Lakin o 2 gün əvvəl korrupsiyaya görə Erməni xalqı tərəfindən hakimiyyətdən qovuldu. Hanı onu burada demokrat kimi təqdim edənlər? Azərbaycan müharibə vəziyyətində yaşayır. Ərazimizin bir hissəsini itirmişik. 1 milyona yaxın məcburi köçkünümüz var. Biz təşkilata gəlmişik ki, hüququn aliliyini görək. Lakin burada yeni beynalaxaq hüquq görürük. Mənim adım da korrupsiya dair siyahıdadır. Halbuki araşdırma orqanı deyib ki, mənim korrupsiya ilə əlaqəm yoxdur. Mənim dünyanı başa salmağım çətindir ki, niyə adım bu sənətdə göstərilir. Bu ədalətsizlikdir. Biz adımız üçün mübarizə aparacağıq və qalib gələcəyik. Mən illər əvvəl demişdim ki, bu bizim Avropa Şurasımızdır. İndi isə deyirəm ki, bu sizin Avropa Şurasınızdır. Mən belə Avropa Şurasında təmsil olunmaq istəmirəm. Bu qədər vaxt əmək qoyduğun qurum axırda belə çıxdı. Şura-s Avropa bəylər, amma Avropa Şurası, Parlamentlar Assambleyası dünyanın əvvəlinə də sonudur. Təbii ki, Azərbaycan bu qurumla işləyəcək. Anlaşılmazlıqların aradan qaldırılması üçün bütün mümkün cəhdləri eləyəcək, amma heç bir dövlətə ondan əl quzusunu düzəltməyə imkan verməmək şərti ilə. Üstəlik də qeybəti ilə biz ənənlərin özündə əks etdirən oxşar hesabatlardan sonra məlum olur ki, Azərbaycanın gerçək müstəqilliyinə görə qəbul etmirlər. Amma Azərbaycan bir dövlət kimi o qədər əhəmiyyətlidir ki, onunla hesablaşmamaq da mümkün deyil. Avropa miqyaslı layihələrdə Azərbaycanın müəllifliyi və iştirakı onunla baş başa yox, əl-ələ gələsə. Təbii ki, Avropada da dövlətlər ciddi qərarları, liderləri, rəhbərləri, başçıları səbəbləndirirlər. Yəni aş başba məndən başqa Avropa dövlətlərinin başçıları daha praqmatik, daha real və Azərbaycanın dəyərini anlaq qərarlar verirlər. Məsələn, bu həftə Azərbaycan prezidentinin Upolan'a təbrik telegramları ətrafında da danışmaq istəyirəm. Prezident seçkilərindən sonra besra yazılmış və yazılmamış qaydalar icra edilməlidir ki, bunlar arasında yeni seçilmiş prezidentləri həmkarlarının təbrik etməsi də var. Bu dövlətin mini tanıması üçün bir şey idi. Yəni dövlət başçısı yeni seçilmiş prezidenti təbrik etməklə onu sanki yedidən tanıdığını rəsmə bəyan edir. Bu baxımdan xüsusilə Azərbaycan kimi dünyanın starçlı müstəqil dövlətlər klubuna yeni daxil olan ölkələri nüfuzu dövlət başçılarının təbrik telegraflarını xüsusi sayğı ilə qəbul və təqdim edir. Azərbaycan prezidentini təbrik edənlərin uzun siyasi üzərində dayanmır. Amma burada 1-2 məktubu prezidenti məs balans siyasətini nəticəsizlik şərh edəcək. Rusiya prezidenti Putinini təbrik edir. Deməli Azərbaycan liderini, Rusiya lideri təbrik elir və özünə onunla növbəti müddətdə də əməkdaşlıq arzulayır. Bu məktub Azərbaycana Rusiyanın münasibəti dəyişib. Və. Putin Azərbaycanı ispisokdan çıxartdı deyənlərə cavab. Türkiyədən gələn təbrik zəngi və məktubu. Azərbaycan dövlətinin Ərdoğanə onsuz düşbəsi yox idi. Ankara İlham Əliyev elə Ərdoğanə sevindiyi qədər bəlkə daha artıq sevindid. Burada şeyx artıq olardı. sürüş. Onur kıtası. Selam. Dur. Azərbaycanın tutlantılarının Berlin zibiliklərindən başlayan və elə burada da bitən şərəfli yolu Almaniyada bizim ötürü maraqlı girdi. Çünki bəzilərimiz elə gəlirdi ki, buradan Azərbaycanə kökləndirilən, üfunət yayan, başdan ayağa mənəvi evəcərlik nişanısı, iki ayaqlı dərdazar bəy canların başı ən azı Merkelə bağlıdı. Buyurun, bu da Merkelin Azərbaycanın Avropa üçün dəyərini aldlayan məktubu. Təbrik Almaniyadan. İndi necə deyələr? Məməlilər sinfi, orduqanlılar, trollar fəsiləsi, azad ol, hürcəsinə hür. Cəsinə, hür. Almaniyanın Azərbaycanın hətta tutlantısına sahib çıxırsa, deməli bu Azərbaycanın tərəfindədir. Britaniyanın baş naziri Terez Meyn dəvəti ilə İlham Əliyevin Londona səfəri də Rusiyadan yaxın müttəfiqil olduğuna görə Azərbaycanın başı çox ağrıyacaq diyenlərə cavabdır. Rusiya ilə faktiki olaraq nəinki soyuq, hətta və az qala istimharibə vəziyyətinə düşən Britaniyanın Azərbaycan liderlə görüşü səmimiyyət və etimad nümunəsidir. pağana qardaşlıq və anlayış rest etdi. Azərbaycan bu münasibətdə özünün səmimi, müstəqil, heç kimin maraqlarına görə bir dövlətin marağını qurban vermədiyinə görə haqq etmişdi. Üstəli prezident İlham Əliyev və baş nazir Terazeyevin iştirakı ilə Socar və BP arasında Qəzər dənizinin Azərbaycan sektorunda D230 perspektiv blokunun birləşək kəşfiyyatı və işlənməsi üzrə hasilatın pay bölgüsü haqqında sazişdi imzalandı. Bu da sizə reallıq Azərbaycan və Avropa əməkdaşlığı. Bir Avropalı yengəbəyin qapı dalından iki yarısıltpaq qız və bir şampan nağlından daha ciddidir. Və nəhayət. Amerika Birləşmiş Ştatları tarixinin ən ekstravaqant prezidenti Donald Trampın Əndrəbadi məktubu. Burada indi kimsə məktuba ayaqdan başa, başqası başa, ayaq oxuya bilər. Kimsə məktub yazar, təbrik edir, bir ayrası təbrik oxuyar, məktub yadda deyər. Prinsipcə bu heç nəyi dəyişmir. Hər halda Tramp İlham Əliyevə 1 may məktubu yazmayıb. Aydındı ki, prezident seçilməsi ilə bağlı məktub yazıb. Yox, hər kimsə niyə orada təbrik sözü yoxdur deyə soruşursa, cavab verim ki, bu vacib deyil. Məktubun lap yuxarısını, ünvan yerini oxuyum. Orada yazılıb ki, Azərbaycan Respublikasının prezidenti Zati Alələri İlham Əliyev. Deməli, Tramp seberlərinin də görə ürəyi rahat olsun və qayıtsın yerinə. Donald Tramp İlham Əliyevə zati aləsi ilə bərabər ətram qoyub. Yaxın 7 il üçün bütün liderlər saatlarını Azərbaycanda İlham Əliyevin saatına uyğun qruplar. Tramp demişkən 2 gün əvvəl Bakıda Yelken Tower göyünə də yanğın baş verib. Real TV hadisəni birbaşa yayımladığından faktın üzərində də ətraflı danışmayacağam. Amma bir replika verməliyəm məncə. Yenə də həmkarım və ya hələ ki həmkarım Sevinc Osmanqızının hadisəyə rəyi barədə. Təfərrata barıb Sevincin hadisəyə yanaşmasının onu növbəti dəfə gülünc vəziyyətə saldığını göstərmək istəmirəm. Amma bir məlumatı o mütləq bilməlidir. Göydən artıq çoxdan Trump Tower deyil. 2017-ci ilin dekabrında Trumpun kompaniyası Trump Organization bir sıra ölkələrdə, o cümlədən Azərbaycan da layihələr üzrə lisenziya sazişlərini dayandırıb. Yəni bu binanın artıq nə Trampa, nə də onun kompaniyasına daxili var. Yanam Yekentov verdi. Bizim Yekən. Yanğın zamanı bir nəfər tüsləmədən yüngül zəhərlənib. Onun da adı düzdür, t ilə başlayır, amma Trump deyil, Toğruldur. Xülasə, yekunlaşdırıram. Bir jurnalist, vətəndaş və seçicilə olaraq mə슬əhti müxalifətədir. 2025-ci il seçkilərinə indidən hazırlaşın ki, sonra da çığallıq eləməyəsiniz. Dünyanı şunu bilmək olmaz. Birdən 2024-cü ilin əvvəlində yenə tarix irəli çəkdilər. Sonra deminki, seçki bizi qəfil yaxaladı. 7 il vaxtınız var. Amma həm də o vaxt artıq yoxdur. Gedir. Sağ olmasın.